Azərbaycan ordusu Daşaltını işğaldan azad edib. Döyüşlər Şuşa şəhərinin yaxınlığında gedir. Bu açıqlama ilə Rusiyanın Siyasi Araşdırmalar İnstitutunun direktoru politoloq Sergey Makrov çıxış edib. Rus politoloq hesab edir ki, Dağlıq Qarabağda köklü dəyişikliklər çox yaxındadır. Azərbaycan ordusu Daşaltı kəndini azad etməklə Şuşa şəhərinə yaxınlaşıb. Şuşa bölgənin əsas nisbətən böyük olan qədim şəhəridir. Şəhər Xan kəndi və Ermənistan arasındakı Laçından keçən əsas yolun üzərindədir. Şuşanın azad edilməsi Xan kəndinin mühasirəsinə gətirib çıxaracaq. Azərbaycan Prezidenti Əliyev demişdi ki, əslində Ermənistanın rəhbəri Paşinyan Putinə yazdığı məktubda hərbi məğlubiyyətini etiraf edib. Görünür bu səbəbdən Putinin Paşinyanla və Əliyevlə telefon danışıq olub. Amma danışıqların nəticələri hələ də məlum deyil. Lakin aydındır ki, danışıqlar mümkün atəşkəs şərtləri ilə bağlı olub. Azərbaycan nə qədər çox qələbə qazansa, danışıqlarda mövqeyi bir o qədər sərt olacaq.